إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Deməli, keçən dərs orucun fəzilətindən danışdıq. Qısaca olaraq xatırlayaq ki, həqiqətən Ramazan ayı çox fəzilətli bir aydır. Yəni, ona görə Allah Azəvə Cəllə, yəni onun fəzilətinə Quranın həmin ayda nazil olması kifayətdir. Necə ki, Abu Hüreyrədən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, yəni orucun fəziləti haqqında Qul əməl ibn Ədəmə يُضَعَفُ الْحَسَنَةُ الْحَسَنَةُ عَشْرُ عَمْسَالِهَا لَا سَبْعَمِيَةِ ضَعِفٍ Deyir ki, Adəm evladının hər əməli artırılır. Yəni, bir əməl etsən, yəni, gör Allahın rəhməti, lütfü nə qədər böyükdür ki, həmişə sən bir iş danışırsan kimlənsə, usta ilə və yaxud da kimlənsə, o nə iş görürsə, o işin müqabilini verirsən. Deyirsən ki, misal üçün, bu işin qiyməti nə qədər? 10 manat. Buyur, qardaş, 10 manat. Və çox nadir insanlar olur ki, bir az artıq pul verir. Çox nadir insanlar olur ki, yəni, deyir ki, yox, sən bu işi az işlədin, gərək bunu biraz artıq şey edəsən, həqiqətən də. Yəni, az götürürsən, buna çox lazımdır vermək. İndi təsəvvür edin ki, Allah Azze və Cəllə 10 qat artığını verir. Bir az yox, ha, 10 qat. Deyir ki, əl-həsənətu əşru əmsəlihə. Yəni, bir dənə oruç tutursan, 10 oruç tutmuş savab yazılır sənə. Bir Ramazan ayının orucunu tutursan, 10 orucu savab yazılır. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əgər kim hər ayın 3 gününü oruç tutarsa, bütün ilə oruç tutmuş kimi olar. Əgər kim hər ayın 3 gününü oruç tutarsa, bütün ilə oruç tutmuş kimi olar. Əyyamul bid deyilər. Əyyamul bid. Yəni, hansı günlərdə olar? Hər İslam ayının, İslam aylarının 13-ü, 14-ü, 15-ci günləridir. Bu günləri Peyğəmbər sallallahu aleyhi ve sellem oruç tutardı. Və ümmətinə də yəni, tövsiyə eləyərdi ki, oruç tutsunlar. Sən hər ayın 3 gününü oruç tutsan, elə bir bütün ilə oruclusan. Çünki bir orucun mükafatı nə qədərdir? 10 gün. Elə sən 10 gün, 10 gün, 10 gün, 30 gün. Və bir ay sən oruclusan elə bir. Subhanallah. Bu Allaha rəhmətdir dəqiqətən. Allah bizə nəsib eləsin. Amma bəzən biz görürsən ki, yəni tənbəlliyimizdən, yəni görsən hətta o orucu belə tutmuruq. Allah bizi müvəffəq eləsin. Və sonra deyir ki, 700-ə qədər Allah artırır. Nəinki 10, 700-ə qədər Allah da artırır. Yəni bir oruc tutursan, bir 700 oruc tutmuş qədər Allah təala istəsə artırır. Sanki bir gün tutmusan, Allah Azza və Cəllə istəsə onu 700-ə qədər artırsa, qiyamət günü görəcəksən ki, bir orucun savabı 700 savab var. Bu da qulun nəyinə bağlıdır? İxlasına. Təqvasına, riyadan uzaq olmasına, qulun Allahla təvazökar olmasına, həmçinin insanın, qulun Allahın qarşısında fəqirliyini izhar etməsinə. Musa Peyğəmbər deyərdi ki, Rabbi inni limə ənzəltə iləyə min xayrin fəqir. Ey Rəbbim, sən mənim, yəni mən sənin mənə nazil etdiyin xeyrə fəqirəm, möhtacam. Həmişə insan Allah qatında özünü fəqir görməli. Ey Rəbbim, möhtacam. Mən möhtacam, mən fəqirəm, sən varlısan. Yəni, Quran-Kərimin ən gözəl ayələrindən biri o ayədir ki, Ya Yuhannəs, Allah təala buyurur ki, Ey Yuhannəs, əntumul fuqara. İnsanlar, siz fəqirlərsiniz. Və Allah huvəl ghaniyyul həmid. Allah isə varlıdır və həmdə layiqdir. Hamımız fəqirik. Məsələn, hamımız. Yəni, tək bizim fəqirliyimiz pula görə deyil. Nəyə görədir? Fəqir möhtac deməkdir. Nəyə görə fəqirə fəqir deyilib? Çünki fəqir möhtaclıdır. Ehtiyacı başqalarından daha çoxdur. Aleyküm salam. Ona görə fəqirə fəqir deyilib. Yəni, onun ehtiyacı çox olduğu üçün. Və fəqir görürsən ki, başqalarından daha çox ehtiyacı olur. Bax, insanın ən azından nəyə ehtiyacı var? Yeməyə, içməyə ehtiyacı var. İnsanın ən azından həyat yoldaşına ehtiyacı var. İnsanın ən azından anaya, ataya bəzən və bəzən övladına ehtiyacı var. Və bəzən başqa-başqa şeylərə. İnsanın yatmağa ehtiyacı var. İnsanın durmağa ehtiyacı var. İnsanın gəzməyə ehtiyacı var. İnsanın ehtiyaclarının sayı hesabı yoxdur.
Ama Allah Azze ve Celle Allah Teala hiç neye muhtaç değil. Hiçbir şeye Allahu Samed. Es-Samed nedir? Kemule fi su'udihi. Yani öz ihtiyarsızlığında kamildir. Öz ihtiyarsızlığında kamil. Yani hiç kime muhtaç değil. Ganidir Allah. Yani nedir? Hiç neye, hiçbir şeye muhtaç değil. Ona göre ve Allah'ın lütfudur ki yani biz oruç kimi ibadet koyup ve istese senden artırar onu. Sonra buyurur ki illa soğum yani fikir verdiği ki 10 mislinde mükafatlandırıram 700'e kadar. Ve sonra Allah Azze ve Celle dedi ki orucdan başka burası kutsi hadistir. Dedi ki fe innehu li ve ana eczi bihi. Dedi ki o benimdir ben onun mükafatını vereceğim. Yani ne demekti bu? Bir yegane ibadet ki oruc ibadeti Allah Azze ve Celle onu ne yiyip? Yani oruc ibadetini ki ben vereceğim mükafatını. Təsəvvür elə, bak bu hədis nəyə bənziyir? Sən evində işçilər var. Görürsən ki, biri daha çox və yaxud da iş sahibi işində işçilər var. Pul verən vaxtı, hamının pulunu versən, sən gəl sən, pulun oradadır, verəcəm sənə. İstəyirsən ki, buna 10 qat cavab verəsən. 10 qat, yəni, şey eləyəsən, mükafat verəsən. Və aparırsan onu, həqiqətən desən ki, yox, sən təmiz fərqli işləmsən, başqalarından çox fərqli iş görmüsən. Ona görə sənə 5 qat mükafat, 10 qat mükafat verirəm. Bax, oruc elədir. Hər mükafat, namazdır, zəkatdır, həcdir və s. ibadətlər hamısı ən azı 10-dur, 700-ə qədər Allah artırır. Amma oruc 700-dən də daha çoxdur. Yəni, Allah deyib ki, mən bilirəm nə verəcəm onu. Ona görə orucun mükafatı var, belə çoxdur. Nəyə görə? Kim deyər nəyə görə? Oruca riya girmir, bəli, bəli. Onu qəsd edin, nə? Yəni ki, oruc elə bir ibadətdir ki, orucda riya eləyə bilmirsən. Yəni, eləyərsən, nə vaxt, gələ deyəsən, danışasan, Allah qorusun. Yəni ondan. Amma oruc elə bir ibadətdir ki, oruc sənlə Rəbbin arandadır. Yəni, bir nəfər orucdur, yolla gedir, bilmirsən, orucdur, yoxsa yox. Məsələn, o ilə Rəbbi arasından. Ona görə ki, onun mükafatını mən verəcəm. Ona görə orucu, yəni ixlasını qorumaq lazım. Yəni bu ixlası qoruyanda mükafat daha da artıq olur. Və sonra buyurur ki, nəyə görə deyir orucu Allah Taala özünə yəni xas eləyib? Birincisi dediyimizə görə, ikincisi liyadau şəhvatahu və ta'amahu min əcli. O deyir şəhvətini və yeməyini mənim üçün tərk eləyir. Lisaimə fərhatan. Çünki oruc tutanın iki sevinc vaxtı var. Fərhatun inda fitrihi. İki, birinci sevinci odur ki, o orucunu açan vaxt sevinir. Orucu açan vaxt sevinir. Çünki hamımız sevinir ki, orucu açan vaxt, elhamdülillah, vaxt gəldi, çatdı. İki, o fərhatun ində liqai rabbihi. İkinci sevinci anı Rəbbinə qoruşduğu vaxt. Yəni, həmin orucun savabı ilə Rəbbinə qovuşanda insan sevinir. Və sonra buyurur ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem, Lə xulufu fəmin saimi atyəbə indəllahi min reyhil misk. Deyir ki, oruç tutanın ağzından gələn qoxu Allah qatında mis qoxusundan daha gözəldir. Yəni, fikir verin bu hədisin yəni, ecazlığına. Hədisdə gəlib ki, oruç tutanın ağzından gələn qoxu. Təbii ki, insan yeməyəndə mədəsi boşalır və mədəsi boşalan insanın ağzından xoşa gəlməz qoxu gəlir. Xoşa gəlməz iyi gəlir. Amma Allah Əzzə və Cəllə qatında həqiqətən şeylər başqa cürdür. Yadınıza gəlirsə, bir qulun, yəni Abla ibn-i Mübarakın bir qulla rəvayətini danışmışdıq. Ki, o qul heç kimə lazım olmayan bir qul idi. Amma Allah qatında dəyər nə idi? Bir dəfə Allaha dua elədi, yağış yağmırdı. İnsanlar dua elədilər, heç nə olmur. Onların içində alimləri, onların içində yəni, elm əhli var idi hətta. Amma bu bir qul Allaha o qədər yaxın idi ki, halbuki deyir, heç kimə lazım olan bir qul deyil idi o. Yəni, Allah Azəvə Cəllə onun duası ilə yağış yağdırır. Eləcə də bax, bu qoxu sənə yəni ikrah kimi gəlsə də, sənə pis gəlsə də, amma Allah qatında ətir qoxusundan daha yaxşıdır. Allah qatında ətir qoxusundan daha yaxşıdır. Bu hədisi Buxarı Müslim rəvayət edir. Həmişə Abu Hüreyradan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən sağam Ramazana imanə və ihtisabən ğufirə lehu mə təqaddəmə min zənbi." Kim Ramazanı, yəni Allahdan savabını Allahdan umaraq imanla, Allahdan savabı umaraq oruç tutarsa, onun keçmiş günahları bağışlanır. Təsəvvür edək ki, nə qədər küçük günahlarımız var, ağappaq olur. Ramazan, iki Ramazan arasında günahlara kəffarədir. Necə ki, iki namaz bir-bir arasında günahlara kəffarədir. Necə ki, cümə, o birisi cümə arasında
günahlara kəffarədir. Həmçinin Səhl ibn Sa'd Sa'd'ın hədisində gəlir ki, radiyallahu anhunun Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, fil cənnəti səməniyyət əbvab. İki cənnətdə 8 dənə qapı var. Fihə bəbun yüsən mərrayyan. İki orada bir qapı da var ki, adı rəyyandır. İki lə yədxuluhu illə saimun. Ki, ancaq oruç tutanlar o qapıdan girəcək. Allah bizə nəsib eləsin. Və həmçinin orucun əhkamları var. Yəni, bu orucun fəziləti idi. Orucun əhkamları, yəni oruc, necə bilək ki, oruç tutmaq artıq lazımdır, bizə vacibdir. Ramazan ayı necə girir? Yəni, insan necə oruç tutmalıdır, nədən çəkinməlidir? Müsafirin orucu, xəstənin orucu və həmçinin qoca insanlar, əgər gücü çatmırsa oruç tutmağa, onların orucu necə olacaq? Əgər oruç tuta bilmirsə, necə olmalıdır? Və bu əhkamları yavaş-yavaş götürəcək. Allah Taala-dan istəyirəm ki, bizi müvəffəq eləsin. Bu Ramazan hazırlıq dərslərində bunu yekunlaşdırmağa Allah müvəffəq eləsin. Çünki bilirsiniz, yəni Ramazana girəndə artıq dərslər biraz nə olur, dayanır. Ona görə yəni dalbadal dərslər edirik ki, yəni bu da Allahdan bizə bir lütfdür. Allah həmd olsun ki, yəni bu fürsəti Allah Azze və Cəllə bizə verib, yetirib, bəxş edib. Bu Allahdan böyük bir bəxşişdir. Yəni rahat oturmağımız, rahat dərs keçməyimiz, yəni bu Allahdan bir bəxşişdir. Allah Taala istəyirəm ki, bu neməti həmişə bizim üçün qorusun. Ona görə günahlardan uzaq durmaq lazımdır ki, bu neməti daimi qoruyaq. Səbəb olsun bu qorumaq üçün. Və Allaha dua eləyək ki, Allah daimi eləsin bu neməti. Və buyurur ki, Şeyx Tüveyciri, Muhammed ibn Rahim ibn Abdullah Tüveyciri, rahimahullah, deyir ki, yəcbu somu Ramadan bi əhəd amreyn. İki şeylə biz bilirik ki, Ramazan ayı girib. İki şeylə bilirik ki, Ramazan ayı girib. Buna nə deyirlər? Usul elmə nə deyirlər? Nə ilə bilirik biz? Səbəb. Əhsən, barakallahu fi. Yəni, səbəblə biz bilirik ki, artıq Ramazan girib. Deməli, səbəb olmalıdır. Usul elmə səbəb. Səbəb nə idi? Varsa var, yoxsa yoxdur. Səbəb varsa var, ibadət var. Səbəb yoxsa, ibadət yoxdur. Bu səbəb iki şeydir. Birincisi, ayın görünməyi. İkincisi, Şaban ayının 30-a tamamlanmağı. Buyurur ki, rahimahullah, deyir ki, Rüyətil ilə Ramadan min muslimin ədlin qaviyyil basari Rəculə kənə əmraətən. Deyir ki, birincisi ayı görməkdir. Əgər bir nəfər kişi və yaxud da qadın ayı görərsə, müsəlman, təbii ki, müsəlmandan söhbət gedir, adil, görməsi güclü olan, müsəlman, adil, görməsi güclü olan kişi olsa istəyir, qadın olsun. Nəyə görə adil? Adil nə idi? Böyük günahlar eləməyən, aysın. Bəli, dinindən müstəqim olan insan. Yəni, böyük günahlar eləməyən, kiçik günahlarda davamiyyətli olmayan, boyuna düşən fərzləri yerinə yetirən adam. Nəyə görə belə bir adamı seçirlər? Hər kəsdən qəbul etmirlər. Çünki onun sözü ilə müsəlmanlar oruç tutacaq. Bu, məsuliyyətdir. Əgər məsuliyyətdirsə, onda hər kəsin sözü ilə durub oturma olmaz. Yəni, etibarlı bir insan olmalıdır. Aydın mı? Müsəlman olmalıdır, çünki kafirin sözü qəbul deyil məsələdə. Həmçinin görməsi güclü olmalıdır. Çünki görməsi zəif olan insan zənn eləyə bilər ki, ayı görmüşəm. Aydın mı? Ona görə, yəni, bu şərtlər mütləq. Həmçinin, əgər ayı görmək mümkün olmadsa, onda, yəni, Şaban ayını 30-a tamamlayırıq. İkməl-ü Şəbən, sələsi nə yox mən? Yəni, Şabanı 30 günə tamamlayırıq. Yəni, artıq yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem yəni, hədisə buyurur ki, deyir ki, Nəhnu qovmun ummiyyə. Nəhnu ummətun ummiyyə. Deyir ki, biz ummi ümmətik. Lə nə'riful hisəb. Deyir ki, hesab bilmirik. Yəni, fələki hesablamalar bizlik deyil. Deyir ki, əşşəhru immə həkəzə və immə həkəzə. Yəni, belə deyir. İmmə həkəzə 1, 2, 3-də barmağını qat deyir. Yəni, nə qədər? 29. Və sonra deyir ki, immə həkəzə 2, 3, ya da 30. Aydın mı? Ya belədir, yəni 3-cüdə barmağını qat deyir, yəni 29-dandır, ya da 30-dandır. Yəni,
Ya 29 ya 30. Yəni qabaqcadan fəlaki hesablamalar eləmək əslində şəriətimizlə nədir? Doğru deyil. Yəni kalendarla təyin eləmək nədir? Doğru deyil ay. Ay sağ ol. Yox yəni hər olur olsun yəni istəyir yəni mikroskopla bax, sən rəsədxana ilə bax. Yəni ayın görmə vaxtı yəni nə vaxtı? 29-30. Yəni Şaban ayının ayların 29-cu günüdür. 29-cu gecəsi ay göründüsə, deməli həmin ay neçədəndir? 29-dandır. Sonrakı gün o birisi ayın 1-idir. Yox, ya görünməsə bu ay 30-dan da o birisi ay. Yəni 30-a tamamlayırsan, ondan sonrakı gün nə olacaq? 30-31 deyən gün, yəni o birisi ayın nə olacaq? 1-i olacaq və İslam aylarında 31 günlü ay yoxdur. Yəni İslam aylarında 31 günlü ay yoxdur. Yaxşı, əhkam ruyəti ilə Ramazan, yəni hökmləri necə deyim? İdələm yura el-hilalu məsahvü leyli 30-nə min Şaban asbahu muftirin. Əgər 29-cu gecəsi ay görünməsə insanlar nə edir? Oruç tutmurlar, yeməyə davam edirlər. Yəni biz indi Astanadayıq. İndi 29-cu gecəsi ay görünmədsə nə edirik? Yəni oruç tutmuruq sonrakı günü. Və kəzə ləv hələ dunəhu qəyamun əv qatrun və yaxud da həmçinin 29-cu gecə buludlu oldu hava və yaxud da toz oldu, görənmədik. Yəni bizdə toz olmasa da bəzi ərəb ölkələrində güclü toz olur. Baxırsan ki, belə dağ gəlir adamın üstünə. Yəni tozdu, belə dağ kimi gəlir oradan. Bax, belə şeylər olur. Görürsən, o toz gəlib göyü tutanda, hər yeri tutanda heç nə görünmür. Yəni nə ay görünür, nə günəş görünür, yəni bu dumanlı bir hava görünür. Əgər olanda onda neyirsən, yenə insan neyirsən, tutmursan olur. Çünki şübhə varsa, qayda ilə neyirik? Qayıdırıq əsilə. Əsil Şabandır, əl-yəqinu, ləyəzülü bir şək. Şəkdə ki, Ramazan girib yoxsa yox. Amma yəqin nədir? Şabandayıq biz. Deməli, yəqin üzərində bina edirik, yəqin üzərində qalırıq. Həmçinin və izə samən nasu səməniyyətən və əşrinə yovmən sümmə rəəvul hilələ afzaru və ləzimehum sovm yovmu ba'dəl eydi. Sovm yovmin ba'dəl eydi. Deyir ki, əgər tutaq ki, bulud oldu və yaxud da toz oldu və yaxud da görünmədi ay, yəni də bulud səbəbi ilə, amma ay həqiqətən çıxıb. Amma bizim xəbərimiz olmuyor. Biz şəkdə olduğumuz üçün Şabanla oruç tutmamışıq Şabana görə. Aydın mı? Yəqin əməl eləmişik. Biraz öncə dediyimiz kimi. Lakin həqiqətən ay görünür. Yəni sabahki gün Ramazandır. Və biz Ramazana giririk, Ramazanı oruç tuturuq. Və oruç tutanda Ramazan gəlir oruna qədər 29 gün. Və biz əvvəldə bir gün tutmamışdıq. Neçə gün oldu? 28 gün. 28 gün biz oruç tuturuq. 29-cu günü bizim artıq Şavvalın orucu ayı görünür. Deməli, biz bir gün nə eləmişik? Az tutmuşuq. Bayramdan sonra qəza edirik onu. Aydın mı? Bayramdan sonra həmin günü qəza edirik. Aydın oldu mu məsələ? Təkrarlayım. Təkrar deyim. Yəni, əgər kim, yəni, şey eləməsiniz, sonra dərslərdən izləyə bilir. Bu günün qəzası bir gündür. Bir gün. Yəni, bir gün Ramazanın qəzası bir gün. Əgər kim deyirsə, bir gün qəsdən açan üç gün qəza eləməlidir, səhvdir. Bir günə bir gün. Yalnız yəni insan əgər yoldaşı ilə oruclu olduğu halda cima edərsə, yaxınlıq edərsə, onda yəni 60 gün kəffarə olaraq orucdur. 60 gün. Dalbadal kəffarə. Və yaxud da xəstəlik səbəbi ilə gücü çatmasa, nə edir? 60 miskini izdirir. Və yaxud da bir qulaza deyir. Aydın mı? Ona görə Ramazan gündüzləri, indi bu mövzu deyil əslində, inşallah gələcək o mövzuda. Çalış ki, yəni zövcədən biraz uzaq dayanasan. Çünki elə kişilər var ki, özlərini saxlaya bilmirlər, yəni sonra da orucların pozulmasına və belə günahlara gətirib çıxarır və Ramazan gündüzləri, yəni orucu hər hansı bir vasitə ilə pozmaq böyük günahlardan. Və həmçinin buyurur ki, əgər Sonra ölülər aftarı. O ləzim bunu dedik. Və insamu bi şəhadəti vahidin sələsində yomən fələm yural hiləl ləm yuftiru hətta yural hiləl. Deyir ki, əgər onlar oruç tutsalar bir nəfərin şəhadəti ilə
30 gün felem yural hilal, yani eğer hilal görünmese, yani ay görünmese, lem yuftiru hatta yural hilal, onlar iftar etmirler hatta ayı görmemiş. Abu Hurayra'dan gelen hadiste buyurulur ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, sumu li ru'yatihi ve afdiru li ru'yatihi. İki, ayı görerek oruç tutun, ayı görerek orucu açın. Peki fe in gubbiya aleykum fe ekmilu şabana 30. İki, eğer size, yani gubbiya aleykum, yani eğer siz onu görmeseniz, bulut sebebiyle, toz sebebiyle vesaire, yani sizinle onun arasında nese girse ayın arasına. İki, Şaban'ı 30'a tamamlayın. Ve hemşinin buyurur ki Şeyh Rahimahullah, izara el hilal ehlü beledin lezimehum son. İki, eğer ülke ehli o ayı görürlerse onları oruç tutmak vacibdir. Bilmek lazımdır ki hakikaten orucun matali'leri müxtəlifdir. Matali' ne demekdir? Orucun, yani ayın çıkma yerleri. Orucun matali dedim. Ayın matali'leri müxtəlifdir. Yani ayın doğma yerleri müxtəlifdir. Yani her ülkenin, her iqlimin mənzilləri müxtəlifdir. Yani her iqlimdə, her ölkədə bir, yani nə var? Ayın görsənmə yeri var. Bu daha doğru olan budur. Yani üç tane rəy var bu məsələdə alimlər arasında. Birinci rəy odur ki, yani məğribdə göründü, bütün dünya tutur. Affan, məşriqdə göründü, bütün dünya oynat tutur. Misal üçün Yaponiyada göründü. Müslümanlardan kimsə orada görüb, bütün durur. Çünki burada əgər ki, afdiru li ru'yatihi, sumu li ru'yatihi, afdiru li ru'yatihi. Siz oruç tutun, yani bütün ümmət. Belə deyən alimlər. Yani bir nəfər görsə Yaponiyada müsəlmanlardan, bütün ümmətə vacibdir. İkinci rəy odur ki, hər ölkənin öz, yəni çıxma məntəqəsi var. Bu rəy daha güclü rəydir. Hər ölkənin öz çıxma məntəqəsi var. Bu rəy nədir? Daha güclü, daha möhtəbər rəydir. Və üçüncü rəy hansıdır? Əgər bir ölkədə görünmürsə, qonşu ölkə ilə getmək rəyi. Neçə saat fəal edir? Bilmirəm. فَكُلُّ اقْلِيمٍ اَوْ قَتْرٌ حُكُمٌ يَخُصُّهُ فِي بِدْعِ الصِّيَانُ وَنِهَيَتِهِ حَسْبَ رُؤْيَتِهِمْ. Yani her iqlimin, her ölkənin öz, yani aya baxma, ayı görməsinə görə xas hökmləri var. Amma məsələdə yani həmişə diqqətli olmaq lazımdır. Çalışmaq lazım ki, cəmaat buna görə parçalanmasın. Və bu məsələni həmişə əqidə məsələsi eləməmək lazımdır. Tutaq ki, sən tutmursan, misal üçün, qardaşlar tutmayıb müəyyən. Elhamdülillah, yəni, çox narahatçılıq yoxdur məsələ. Nə oldu, əqidən pozuldu? Ha? İnsanlar etiqaddan mı çıxdı? Nə oldu ki, elhamdülillah? Dünən o tutsun, bu insan tut, nə var ki burada? Bu məsələni götürüb pişirtmək, bu məsələni yəni, dağın başına qoymaq və insanları ona görə parçalamaq. Yani vallahi bu yaraşmaz. Ona görə yani tutmayıb elhamdülillah tutmasın. Sən tut. Hətta şeyx deyir ki: "Mən ra'a vahdahu hilal Ramazan və rudda qavluhu." Və sən hətta gördün ayı, və sən deyir ki, mən ayı görmüşəm. Və sənin sözünü rədd edirlər insanlar. Ya ki, gəl qaziyə deyirsən, qazi mən görmüşəm. Qazi deyir ki, inanmıram sənə. Yəni sözü rədd olunur. Avra hilal şəvval və yaxud da Ramazanın axırıdır, şəvvalın ayını görmüsən, rudda qovluhu, onun sözü rədd olunur, yəni qəbul olunmur, fəyəsumu sırran və yuftiru sırran. Özü, öz-özündə nə edir? İftar edir və öz-özündə oruçdur. Yəni sən indi Şabandasan, bir dən ayı gördün sən. Bu ayı görmək də təbii ki, yəni çoxu qardaşlar bunun hökmünü bilmirlər, əhkamını bilmirlər düzgün. Bilmirlər ki, necə eləmək lazımdır? Necə olur yəni ay görünmə? Ay əslində belə deyək də, yəni Şaban ayının 29-cu gecəsi məğribdən sonra görünməlidir və bir qısa müddətdə görünür. Və o qədər nazik olur ki, o qədər nazik olur ki və bir az bir müddət görünür. Və bəzən görsən ki, 29-cu gecəsi məğribdən qabaq ay görədik və ayı gördük. Əgər 29-cu gecəsi məğribdən qabaq ay görünərsə, onda o keçən günün ayıdır.
Və həmişə ayə fikir vermək lazım görüm. Ay, ay nə boydadır? Ay nə boydadır? Ayın yəni, böyüklüyü. Və həmçin, əgər sən məğribdən qabaq görərsəsə, o Şaban ayının keçən gecəsinin ayıdır. Onun Ramazana heç bir adiyyatı yoxdur. Ramazan ayı olmaq üçün, Ramazanın ayı bilmək, olmaq üçün nə olmalıdır? Məğribdən sonra az bir müddət görünməlidir. Az bir müddət. Ona görə yaxşı olar ki, hər ölkədə bunun olsun, izlənilsin. Əgər ölkədə görünməsi mümkün ola bilsin ki, elə yer var ki, görünmür orada həqiqətən. Şəxsən, yəni bizim ölkəmizdə demək olar ki, çox görünmür. Və heç çox görünmür. Çünki dağlıq yerdir. Bilmirsən harada çıxacaq, necə çıxacaq. Ona görə yəni, amma izləmək nədir? İbadətdir. Alimlər məsləhət görürlər ki, ayı izləyin. Allah müvəffəq eləsin. Və deyir ki, وَاِنْ رُؤِيَ الْهِلَالِ نَهَارًا فَهُوَ لِلَيْلَةِ الْمُقْبِلَ Əgər gündüz ay görünərsə, o, keçən gecənin ayıdır. وَاِنْ غَابَ قَبْلَ الشَّمْسِ فَهُوَ لِلَيْلَةِ الْمَقْبِلَ Həmçinin, əgər ay günəşdən qabaq batarsa, yəni ay yoxa çıxarsa, yenə o nədir? O, keçən günün ayı sayılır. Və buyurur ki, şeyx, يَجُبْ عَلَى الْاِمَامُ الْمُسْلِمِينَ اَنْ يُعْلِنَ بِالْوَسَائِلِ الْمَشْرُوعَةِ وَالْمُبَاحَةِ دُخُولَ شَهْرِ رَمَضَانِ اِذَا سَبَتَتْ رُؤْيَةِ هِلَالِهِ شَرْعًا وَكَزَا خُرُوجُهُ Deməli, müsəlmanların imamına, rəhbərinə vacibdir ki, yəni ayın girməsini elan eləsin. Ayın girməsini elan eləsin. Həmçin çıxmasını da neynəsin? Elan eləsin. Və həmçinin məsələlərdən əgər kim vaxtın girməsindən cahil olarsa, xəbərsiz olarsa, onu neynəməlidir? Misal üçün, mən cəhilə vaxtı sovmi kəl əmə və səcin, məsələn, fələhu sələsü hələtin. Əgər kim, misal üçün, bir insan üçün görmür, gözü görmür. Bilmir səhərdə, axşamdır, yəni. Deyir ki, və in fafəqə sovməhu şəhrə, əv bə'dəhu fəsovməhu sahih, ədəl əyyəm illəti illə yasıxı sovməhu. Deyir ki, əgər onun orucu, bu axırıncı məsələdir, bunu tamamlayırıq, inşallah. Deyir ki, əgər onun orucu Ramazan aylarının günlərinə düşərsə, müvafiq olarsa, ay girəndən sonra, orucu səhihdir, o günlərdən başqa ki, yəni o oruc səhih olmayan günləri orucdur. Misal üçün, namazı günü? Bayram günü. Misal üçün, bu başlayıb ayın əvvəlindən, 30-cu gündə oruç tutub, amma 30-cu gün nə idi? Bayram idi. Bayram günü oruc səhih deyil. Və yaxud da xəbəri olub, misal üçün, Ramazan girəndən 2-ci gün, ya 3-cü gün xəbəri olub ki, Ramazan gedir. Və oruç tutub, hətta bayram gününə tutub, yəni bayram günləri tutub, orucu sayılmır. O sonra nə eləməlidir? Qəza eləməlidir. İkinci odur ki, və insamə qəblə şəhri ləm yasıxə. Əgər ay girməmişdən qabaq oruç tutarsan, yenə nədir? Səhdi, niyə? Yoxdur. Əhsən şey. Səbəb yoxdur. Səbəb yoxdursa, nəyə tuturam ki? Səbəb nədir? Səbəb nədir? Ayın görünməsi və Şabanın 30-da tamamlanması. Əgər bu səbəb yoxdursa, deməli, oruç tutsan belə oruc nədir? Qəbul olmayacaq. Kalendar orucu qəbul elətdirmir. Ləənəhu cəə bil-ibadəti qablə vaxtihə. Çünki o ibadəti öz vaxtı girməmişdən qabaq edir. Namazın vaxtı girməmişdən qabaq, namaz qalan namazı qəbuldur. Yox. Nəyə görə? Çünki bu namazın hələ səbəbi yoxdur. Günəşin zenitdə olması nədir? Səbəb. Yəni, zöhr namazının səbəbdir. Günəşin zenitdə... Yox, zenitdən keçməsi günəşin. Zenitdədirsə, keçdirsə nədir? Səbəbdir, artıq vaxt girdi. Amma ondan qabaq nədir? Yəni, namazı qılmaq olmaz. Çünki səbəb yoxdur. Əsr namazın vaxtın girməsi səbəbdir. Ondan qabaq səbəb yoxdur. Hətta şərt olsa belə, dəst namazın olsa belə yerində. Amma hələ səbəb yoxdur ki, sən namazı qılasan. Qılsan nədir? Qəbul deyil. Çünki səbəb nədir? Varsa ibadət var, yoxsa ibadət yoxdur. Axırıncı, üçüncüsü, وَاِنْوَافَقَ صَوْمَهُ لَيْلَ دُونَ النَّهَارِ لَمْ يَصْحَ Həmçinin bu çaşıb, yəni gözü görmür və yaxud da, yəni dedik ki, türmədədir insan, yəni bilmir ki, nə vaxtdır, gündüz, nə vaxtdır, gecə. Əgər gündüz tutası orucu bu gecə tutub. Bir ay gecə tutub orucu. Bir ay gecə tutub,
Yani elə bilib ki gündüz mü? Gecə tutub səhər olanda açıb. Gecə tutub səhər olanda açıb. Onu ne edir? Bütün oruclar nədir? Qəbul deyil. Təzdən qəza eləmə. Bu məsələ üzr yoxdur. Necə ki, namazda insan, namazın dəstəmazı yoxdur insanın. Gəlib namaz qılır. Və sən deyə bilərsən ki, bilmirdi ki, dəstəmazı yoxdur. Və yaxud yadından çıxmışdı. Üzr sayılır, üzr yoxdur. Bəzi şeylər var ki, onlarda cahillik üzrlü deyil. Misal üçün, bu məsələdir. Deyir ki, leysə vaxtan lissom. Çünki gecə orucun vaxtı deyil. Orucun vaxtı nə vaxtı? Gündüz. İkinci fəcrin girməsindən məğribə qədər. Allah bizi daha doğrusunu. Subhanəkallah, həmdik. Əşhədu an la ilahə illə.